Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ordumuz mühüm nöqtələri ələ keçirib. Müsavat.com xəbər verir ki, bu sözleri Sevinç Telman qızının aparıcılığı ilə TV Müsavatın efirində yayımlanan canlı debat verilişində hərbi ekspert Polkovnik Üzeyir Cəfərov deyib. Onun sözlərinə görə, 2 gündür davam edən döyüşlər nəticəsində kifayət qədər ciddi əhəmiyyətə malik olan ərazilər ordumuz tərəfindən nəzarətə götürülüb. Sülh müqaviləsindən isə hələlik söhbət gedə bilməz.